Mən özüm, mənim yoldaşım bu zavodda can qoyub, burada da rəhmətə gedib. Bura oranın laboratoriyası olur, orada idman yeri olub. Sər-sər düşüb orada idman eləyirdilər. Bu həyətdə o ağacın dibində de özüm də şəhid anasıyım. Bir oğlum vardı, şəhid vermişim. O ağacın dibində həbsənəm darığında gedib bir havru oturub ağlayıb, ürəyimi soyudub çıxıb gəlirim. Bütün nəfəsimizi kəsir bunlar, bala. Uşağın oynamağa istirahat yeri yox, qocanın oturmağa yeri yox. Evdən çölə çıxmağa yer, verdiyi yerdə şəraitsiz bir yerdir. Birinci başladılar, bax çəkin buradan qazdılar. Əgər sizin sənətiniz varsa, niyə buradan başlayıb çıxmadınız? Buranı bildirlər ki, sənət yoxdur, biz tökülüşdük ki, bizim ərazimizdən çıxın. Şəhidlər ikinci oradan, üçüncü axır, dördüncü geri çıxdılar ora. Oradan da 8 metrə o tərəfdən zaborların salsınlar, nə tikilsinlər, tiksinlər. Bizim tələbimiz budur. Bunlar çıxsınlar, gəlin. Bunlar yox, nəfəs öz başına sən zamanda yalan danışasın da verin. Necə yalan danışasın? Sual o bir çağır. Həyətdə sərhətini göstərim sənə, gəl. Heç bir sənət yoxdur. Mən sağdan yalan razısıyım. Bu anə git sən, sağdan çəkilişi. Ah, hər nədir? Qoy da dükkələ də mənə kişi. Sən məni əl vurdursan. Sən məni əl vurdursan. Sən məni indi gör, sən nəsə yətəcəsən. Sən məni yerləmə. Sən məni götürürəm, götürmürəm. Mən belə də ahaliyyələr, bunlar bəlilikdə. Götürürəcəm. Sən kimsən? Sən kimsən? Hani sen zeyt alacaksın, sen ben vururum. Kadir alana buyurun. Kime kasarsan, kasaratın millete yedirmiş. Ne deş, millet senin şikayet edemiyor ki, telamsın. Ben değilim. Kağıt, cemaat uşaklar parmaklarının ellerini kesinler. Sen ne şey diyebilirsin? Sen sözün yok. Şikayetim var. Şikayetimi eğilirim. Sen cemaatı, sen cemaatı niye çekip Serhat demin söhbet edemez diyorsun. Yalan danışmak size. Millet de gelip kulak as. Milletin yanında sözün değil. Benim de sözüm. Sözün değil. Milletin yanında değil. Milletin yanında sen kulak as. Milletin yanında değil. Dediğim sözüm. Dediğin tarihi çık söyle onda. Mən yerimə çıxacağam. Niyə çəksən içəri cəmaatı? Mən çəkmirəm. Sən dedin ki, sən gəlsən millət girməsin içəri. Sən dedin millət girməsin. Siz gəlin gizli çəkilişi yalandan söz danışacaq. Gəlin söylə. Qalın sən ki, sən kağızı yalanlayacaq. Yaxşı elədim sən səhv olaraq. Yaxşı elədim sənə göstərəcəm. Sən sözün səhv olaraq. Sən ki, sən göstərək. Sən ki, sən göstərək. Sən ki, sən göstərək. Sən ki, sən göstərək. Neyini bastırdın? Sən ki, sən göstərək. Sən ki, sən göstərək. Çekilişi çakıp senin yalanına fikrini sana göstermek istiyorsan ona göre. Sen bizi çıkarın. Sen bizi çıkarın. Bizim yerdi bura, bizim hayatı bura. Bizim uşaklar onlar. Sen kim bastırasın? O kadar ne? Sen kim bastırasın? Sen kim bastırasın? Sen kim bastırasın? Sen kim bastırasın? Sen sonra gelersin, indirmeler. Ne diyorsun? O senenden beri lahiye. Lahiye. Senenden başka şey. Gel, ben kim geçirmeyeyim. Sizin başınızda senediniz yoktu, gösterdiniz. Yoktu, rektifini de almışsın. Bir neçe olmasa iki nefer yansın. Dört çözün, dört çözün. Bir nefer. Birinci mi? Başa düşürüm hanımın için. Birinci mi? Birinci mən, tam mülkiyyətimdədir kafe. Kafenin də baskın olunub, buyur, indi çəkilə bilərsiniz. Damız bir tane dökülüb döşəməsi. Yuxarıda söküblər ki, mən onu qiymətə, su qiymətinə verim. Gəlib buyurun çəkər, ayınız çəkdi, indi siz də çəkin, baxın. Bunlar da heç sənədi var ki, ora tikintisində icazə var, haçan ahalini razı salsın. Mən, heç kimi də razı salsın, biri mən. Bak, biri mən. Buyurun, buyurun. Buyurun. Bak, şəhər icra hakimiyyətinin sənəncamı ki, verilsin. Təsdiq olunmamış sənəddir. Mən bir dənə xahiş edirəm, sonra ayrı deyiləsin. Ayrı deyiləsin. Bizim sərəncamımızı çəkinə. Sərəncam elə tikmək üçün də, ərazi üçün deyil. Tək deyəcəm sizə. Sən bizim həyətə almışsan, he? Çək. Almayın. Yox, kuracaq bizi. Al qalın. Sən bizim həyətə almışsan. Aha. Bu kanal dedi ki, bu tintiyə cazə kağızı. Tintiyə. Doğru.
razıdır buna? Mən sizə danışmıram. Xahişim danışmayın. Mən o yeyəcəm. Siz zaten göstərsiniz. Mən göstərəcəm. Burada oranın ərazisini göstərən bir şey var. Yəni göstərəcəm. Yox, mən oranı yeyəcəm. Yeyəcəm. Mənlə razılaşmırsan nətər ki? Mən oranı yeyəcəm. Bəli, bəli. İndi sizə göstərəcəm nətər söküntü. Mən oranı yeyəcəm. Tam mülkiyyətçiyəm. Buyurun. Evlərdən bir çıxmamışam. Bəli, heç çıxmamışam evlərdən. Evlərdən çıxmamışam. Mən ondan 70 dənə çəkib gətirəcəm. Birinci bina. Birinci bina. Odur. İkinci bina da kirəm. Kimdə razı? Mən də razılaşmıram. Kəlin yəsələr bir dənə sən mənə tuturasan, bildinmi? Ondan mən 70 dənə çəkib gətirim sənə görsədim o layihədən. Birinci növbədə sən qanunları işləsə görürsən ki, bir dəqiqə, bir dəqiqə mən qardaş. Yox, bir dəqiqə, qanunuzu şəkildə ona görə görsədim ki. Ondan sonra tikinti olmalı. Bəli, binanı köçürəndən sonra tikinti edin. Vətəndaşlar, sən hazır mı alırdı qanunları? Buna hakim. Gəlin mən göstərim. Hakim də lazım deyil. Birini götərim. Mən bura gəldim, bura gəldim. Hocam, mən də nümayəndəyəm, narahat olma. Bu müəllimin kafesinin yerində, müəllim deyir ki, siz onun kafesinin yerində tikirsiniz də, yəni heç bir icazə sənət olmadı. Var. Kimin yox, mənim razılığım var, mənim kafemə alın. Bir deyil, yox. Sizin adınız adı? Tam mülkiyə, tam mülkiyə, tam mülkiyə. Fəaliyyət göstərdi, ayı 10-u. Ayı 10-u, ikinci mərtəbənin döşəməsini söktülər. İkinci mərtəbə, mənim mərtəbə, birinci mərtəbə kafanın tavanı dağıldı. İndi siz də görəcəksiniz ki, nətər oraya hücum olun. Mən bir dəstə söz deyim. O da mənim tam mülkiyyətindir. Məndən 500 min pul istəyir bu. Nə qədər? 500 min pul istəyir. 300 min pul istəyirəm, ekib istəyirəm, 110 kvadratdır. Sən 140 kvadrat sən yəmin. Sən 110 kvadratdır. Gəlin gəl 300 kvadratdır. Bilməsiniz. Pulumu istəyirəm. 300 kvadrat. Mən tam mülkiyyətim. Mənim də pulum yoxdur. Nə pulun yoxdur? Nə fikirsən onda? 500 min məndə pul istəyir. Boş 500 min yəni anasına, atasına əhlər. Gəlsin baxsın. Gəlsin. Həkim. Gətirsin, qiymətləndirsin. Ha, mən bunu istəyirəm. Yeysin mənə. Qardaş, 110 kvadratdır. 300 min, 230 min də pul istəyirəm. Ecəb deyirəm. Mənim obyektimdir. Gəlsinlər, gəlsinlər. Kim gəlsinlər? Mənim onu istəyirəm. Mənim istəsə satmaya da bilər. Satmıram. Satmıram. Mən deyirəm ki, sən Allah razı olsun. Mən onu istəmirəm. Mənim tam mülkiyyətimdir. Mənim nətər aparmayacam. Bu onun yeri qalacaq. Həfsə Allah səbəs mən nə istəyirəm ki? Düzdür? Mənim tam mülkiyyətimdir. Konstitusiya uyğun olaraq. Kim ham? Mən burada olan qonşu. O qardaşım, qadı oğlum. O qonşular, o binada yaşayanlardır. Sən xahiş edirəm. Onlar deyir ki, siz elə bir ərazidən artıq çıxıb qıraqda bəli, bəli. Gəl baxaq da, ölçək də, qardaşım. Çıxayım onu ölçək də. Mən sizə deyirəm, görəcəm. 25 metrə də bu binanı yox. Bəki, bu uşaq harada oynamalıdır? Gəl təmizdən. Uşaq oynayacaq, uşaq harada oynayacaq? Binanın harada olan yerdə. Əlinə danışmayın, uşaq. Sizin ərazinizdən çıxın. Əlinə danışmayın. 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 Deyirəm də. Qalıq eləmək üçün əslində sən çəkdən əslində. Sən səviyyən budur. Binayın tinanı səhşar. Səviyyəsizsin. Sən səhşardadır. Sən səviyyəsizsin. Səviyyən var. Gətirmişəm bura. Səviyyən var. Səviyyən var. Dedim siz. Nə söz var? Sən sözünü dedin. Nə olsun? Fikrimi sözlərdən. Açmaya gəl bura. Bak binanın tinanı. Gəl bura. Nə şeydir sence? Kardeş binanın... Reis. Ay reis. Sana gelirsen. Müdür. Sənədi yoxdur, qaçır. Konuşma sənədi yox. Layihəsi var ki, layihə. Baba bunları nə günə saldı? Fikir verirsiniz, baba bunları tikə-tikə hamısı nə günə saldı? Hamısı yalan deyil ki, bu faktdır. Bunu bax, nə ağılsız deyiblər, fikir verirsən. Yalandan sökürlər, onu yalandan deyiblər. Zamanına ziyan vurublar zamanına. Bu da drankadır, başa düşdüyüm. Dranka belə şeydir ki, bunu bərpa eləmək qeyri-mümkündür. Bütün patolog düşəcək. İkinci mərtəbə onlarındır. MTK alıb 7 il bundan qabaq. Onu da bax, bax, vurun, çəkin, baxın, polu söküblər ki, bu da tavan düşsün. Buna indi əl vursun, bu drankadır. Damızı bilir dranka nədir. Dranka durum tökülücək. Bu da işləy obyektdir. Ayı onunla mən bağlamışam. Prezidentə də şikayət yazmışam, polisə də şikayət yazmışam. Bunun istisnanı vedrələrlə su dökülür, baxın. Belə piskin olsaydı, bura belə olardı. Fikir verdin, bu hamza aboylu idi. Baxala, aboy demirəm ki mən. 5 manat idi, 3 manat, axı mənim mülkümdür də, kimin ixtiyarı var? Patoloqa da baxın da günə salıblar. Bu patoloqa əl vursun, dranka, tram gedəcək. 18 nömrəli, 18 bölməyə şikayət eləmişəm. Ərzəmlə, çəkilişlə vermişəm. Gördüm ki, ayı 11-i, heç bir reaksiya da yoxdur polis tərəfindən. Ver, möhtərəm, prezidentə yazmışam. Mehriban xanım, Eydər Əli Fondun prezidentinə yazmışam, Mehriban xanıma. Baş prokurora yazmışam, MKS yazmışam. Fövqəldə halları Kəmaləddin müəllimə. Ondan əlavə, Bakı şəhər icra hakimiyyəti yazmışam ki, bu harda harda bu deyir ki, hamısına razılaşır. Bu binanı heç kimə razılaşmır. Yalan danışır. 7 aləni, 7 də mənzili. 7 il bundan qabaq, 7-8 il bundan qabaq alıblar bunlar tam mülkiyyət kimi. Ona görə belə yerlərdə alıblar ki, belə qanacaqsız hərəkət etsin.